Atam 2008-ci il Azərtürkbankdan 50 min manat pul götürmüşdü. 2012-ci ilə qədər 40.860 manat pul ödədi. İlli faiz 38% imiş bu bankın. 2014-2015 2014-2015-ə qədər 16.450 min manat pul ödəmişik, amma bank bunu heç bir yerdə göstərmir. Amma bizim evdə hal-hazırda həminki çeklər var. Hamısı bir yerdə 57.310 manat ödəmişik. 50 min götürüb 60 min qaytarmalıydıq. 50 min götürüb 57.310 manat ödəmişik. 2700 manata yaxın pul qalıb. 2700 manatı Azərtürkbank günü-gündən özləri hansı qayda qanunla istəyirlərsə onunla da şişirdiblər. Faizlərini eləyiblər 22 min manat. Evə hərrac qoyulub və Azərtürkbankın icra şöbəsinin böyüyü atamla əlaqə saxlayaraq, evə cürbəcür məktublar göndərərək, Binəqədi rayonundan əlbir olaraq hər dəfə zəng eləyir, çağırır ki, icraata göndərmişəm, 10 günün qaldı, 5 günün qaldı, evi tərk edəcəksiniz, evi biz satırıq, sizin hətta sizin də satmağa belə ixtiyarınız yoxdur. 3 gün bundan qabaq da atam onlarla gedib o həminki yerdə qalan 4000-i hissə-hissəyə böldürmək üçün danışıb. Onlar qəti etiraz eləyiblər ki, biz sənin evi satırıq, sən özvə bir gün ağla. Dünənləri səhər saat 10 radələrində atamı 200-180 təzyiq ilə bura reanimasiya şöbəsinə yatıstırmışıq. Ağır infarkt və ürəyin ön səthinin işimiyası diaqnozu ilə bu dəqiqə kardiologiya institutunda reanimasiyadadır. Çox xahiş edirəm, bizə kimsə kömək eləsin. Azərtürkbank gətirdi, mənə bu səviyyə çatdırdı, yıxdı bura reanimasiya ürəyimdən. Pis günə qoydu, mən balalarım, ailəm qaldı da bir başlı-başa. Mən sən devlətin pulundan, ondan sonra onun demək olar ki, faizindən cəmi 2000 pul əskiyim var. Mən yeganə mənzilim olan bu şəhərində idi. Nəvi Məhidər Əliyev, birim nə İlham Əliyev. Sovet vaxtında aldığım mənzildən müəvvəlimini alıb 22 min pul hesablayıb. Halbuki mən 2008-dən 2012-yə qədər 40.860 manat Azərtürkbankda pul köçürmüşəm. 2014-dən 2015-ə 16.450 manat pul köçürmüşəm. Üst-üstə hesablayanda 57.310 manatla pul köçürmüşəm devlətin bankına. İndi əl çəkmir məndən, hələ başqa-başqa şeylər də yükləyir ki, sənin evini satılsın. Sənin evini satılsın, oradan hökumət devlət pulunu götürsün.